Daxili işlər orqanlarında yeni kadr təyinatı olub. Bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov müvafiq əmr imzalayıb. Əmrə əsasən Suraxanı rayon polis idarəsinin rəisi polis polkovniki Namiq Həsənov vəzifədən azad edilib. Nazirin digər əmri ilə o Daxili İşlər Nazirliyinin baş əməliyyat statistik və informasiya idarəsinin rəisi təyin olunub.